Sujetimiz var. Maaşın gecikmesi meselesiyle bağlı anonsları bayaqdan təqdim edirik. Önemli meseledir. Maaşlar ne vaxt verilmelidir? Gecikirse işçi ne etmelidir? Kompensasiya necə hesablanmalıdır? Bu gecikən günlərə. İşçi hüquqları meselesi var burada. Elə o hüquqlardan yola çıxaraq həm mütəxəssisləri danışdırmışıq, həm də ki vətəndaşları, sakinləri ki maaşınız nə qədər gecikir, gecikmələr olur mu, gecikəndə nə edirsiniz? Daha ətraflı sujetdə izləyək. Maaşın geç ödənməsi ilə qarşılaşanlar az deyil. Bəzən texniki problemlərə görə maliyyə problemləri bu səbəbdən maaşda bəzən gecikmələr olur. Bəzən gecikmələr olur maaşlarda. Problem budur. Təxmini bir həftəyə yaxın gecikmə olur və bəzən bu çox olur. Bəzi özəl şirkətlər maaşı əmək müqaviləsində təyin olunan vaxtdan 3-5 gün, bəzi hallarda isə daha gec ödəyirlər. Məvaciblərin nəqd şəkildə ödənməsi və ya maaş kartları ilə bank vasitəsilə ödənməməsi bu cür negatif halların yaranmasına gətirib çıxardı. Onu da qeyd etmək istəyirəm ki, işə götürənlər ümumiyyətlə 3 gün ərzində əmək haqqını ödəməlidir. Hər hansı bir işçinin işlədiyi müddətdə onun əmək haqqı verilməlidir. İndi bunun pozulması mümkün ola bilər. İşçilər qorxudan hansısa bir tələb eləyə bilməzlər. İş yerini itirmək qorxusu ilə bu da reallıqdır Azərbaycanda. Bu məhkəmə predmeti ola bilər və ona görə də bunu hər hansı bir şəkildə sahibkarlar nəzərə alacaqlar. Bəs bu hallar qanunla necə tənzimlənir? İşə götürən tərəfindən onun təqsiri üzündən əmək haqqının verilməməsi gecikdirilməsi hər bir gün üçün orta əmək haqqının 1% qədər əlavə ödənç verilməlidir vətəndaşa, işçilərə. Əmək haqqını ala bilmədikdə adət üzrə əmək müfəttişliyinə müraciət etməli, məhkəməyə müraciət etməli, eyni zamanda əlavə kompensasiya almaq üçün də işə götürənə müraciət edərək məhkəməyə verib təzminat almaq hüququnu özündə saxlayırlar. Əmək məcəlləsinin 172-ci maddəsinə görə əmək haqqı 2 hissəyə bölünərək verilə bilər. Əmək haqqları ayda 2 dəfə ən azı bir 16 gündən bir verilməlidir. Avans qaydasında və bütün müəyyən şərtlərində. İşçi ilə işə götürənin razılaşması və illik olan iş normalarında ayda 1 dəfə əmək haqqının verilməsi nəzərdə tutula bilər. Əmək haqqının verilməsinin son günü ümumxalq hüzün gününə, bayram günlərinə, istirahət günlərinə düşdükdə həmin gündən bir gün qabaq əmək haqqının verilməsi təmin edilməlidir. Ekspertlər bildirirlər ki, işçilərin maaş yubanmasını əksər hallarda etiraz etməmələri əmək bazarındakı vəziyyətlə əlaqəlidir. Azərbaycanda əmək bazarında keyfiyyətli işçilər uğrunda mübarizə gücləndikcə bu problem həll olunacaq, lakin hələlik hal-hazırda əmək bazarında vəziyyət ondan ibarətdir ki, kifayət qədər bazarda iş yerləri olmadığına görə işçilər bəzən bu problemlərin altında qalırlar və öz hüquqlarını müdafiə etmək üçün müvafiq instansiyalara müraciət etməkdən çəkinirlər. Bu gün əmək bazarında olan əsas problemlərdən biri əmək müqavilələrinin rəsmiləşdirilməməsidir, əmək münasibətlərinin belə deyək müqavilədən kənar fəaliyyət göstərməsi, digər tərəfdən iş saatlarının daha çox normadan daha çox olmasıdır. Həmçinin bəzən əməkdaşların funksiyasının tam göstərilməməsi əmək müqavilələrində və ya maaşların daha aşağı göstərilməsi. İşçi əmək haqqı ilə bağlı hüququnun pozulduğunu aşkar etdiyi gündən bir il ərzində əlavə ödənişin verilməsi ilə bağlı məhkəməyə müraciət edə bilər. Bu kimi hallarda işə götürən əlavə olaraq əmək müfəttişliyi xidməti tərəfindən də cərimələnə bilər.